yıxılıb deyirsən, hə? Hə, doktor, keçən il. Amma gözü təzəli çizəyibliyim. Mən satmıram, bəs salam. Nə qədər sağam, ölməmişəm, bu torfaqdan əlinizi üzün. Haradasan, həsən mənə çalam. Çabam, gəlin, tək qoymusam bir uşaqla, damın altında. Mən qocalmışam. Bugün sabah öləcəm. Sizə bir arxada ayaq lazım. Sarıb, bir əlmənin başını qıçarsın. Burada çox qalacaqsan, yoxsa bir dəfəli gəlməsən? Yox, əşik edirəm. Demək, damdan yıxılmısan, hə? Hə, yavaş ye, boğazında qalarsın. Yadıma gəlmir axırıncı dəfə. Nə vaxt bir yerdə ailəliyinə nar yığmışam. Şükür. Şükür Allaha ki. Qoşuz deyə olur. Anca gelib bir hesab açdırırsınız əlamı. Bunun yarısını qoyarsın, qoyarsın. Yenə Allah bilir, bütün nar ağacları qırıb atacaq. Saxlama sözü. Sür vağzalı. Narahat olmuyor. Rastan gələr. O iş var mən bağışlayamadım.